Fransa Senatında qəbul edilmiş dırnaqarası dağlı Qarabağ Respublikasının tanınması zərurəti adlı qətnamə təklifi bir qrup qəzərməni pərəst senator tərəfindən irəli sürülüb. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsindən bildirilib. Azərbaycan Respublikasının Fransadakı səfiri qətnamənin səs verməsindən bir gün öncə Senatın dinləmə proseduralarına uyğun olaraq Senat üzvləri qarşısında çıxış edib və qətnamə təklifi ilə bağlı burada əks olunan birtərəfli və həqiqətə uyğun olmayan məqamlarla bağlı ətraflı məlumat təqdim edib. Buna rəğmən Senat tərəfindən tamamilə qərəzli qətnamənin qəbul edilməsi yalnız təxribat kimi qiymətləndirilə bilər. Görünür, Fransa Ermənləri münaqişə mövzusundan seçki məqsədləri üçün geniş şəkildə istifadə edirlər. Vurğulamaq istərdik ki, senatın qəbul etdiyi qətnamənin hüquqi gücü yoxdur. Lakin qətnamənin siyasi məna kəsbitdiyini nəzərə alaraq, vasitəçi mandatı daşıyan bir ölkənin belə bir qətnamə ilə çıxış etməsi ölkənin birtərəfliliyini ciddi şübhə altına alır. Bu, həmçinin Azərbaycan ictimaiyyətində Fransanın ədalətli vasitəçi nüfuzuna xəlalət gətirir. Əlbəttə, onu da qeyd etməliyik ki, Fransa Respublikasının münaqişənin həlli ilə bağlı rəsmi mövqeyi dövlətin yüksək səviyyəli rəsmiləri, o cümlədən ölkə prezidenti və xarici işlər naziri tərəfindən səsləndirilib. Fransa Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir və bu mövqe istərsə ki tərəfli çərçivədə, istərsə də Avropa İttifaqı ilə imzalanan sənədlərdə öz əksini tapıb. Fransanın Avropa və Xarici İşlər üzrə Nazirliyinin Senatda keçirilən müzakirələrdə çıxış edən dövlət katibi də rəsmi mövqeyi öz çıxışında ifadə edib. Fransa Senatının qərəzli qətnamələr qəbul etmək əvəzinə bölgədə sülh, sabitlik və tərəqqiyə xidmət edən fəaliyyətlə məşğul olması həm Fransanın maraqlarına cavab verər, həm də bölgənin dayanıqlı inkişafına yardımcı olardı.